İsrail hərbi hava qüvvələrinin Livanın paytaxtı Beyrutun cənub ətrafına endirdiyi aviazərbələr nəticəsində ölənlərin sayı 31-ə yüksəlib. Bu barədə AP xəbər agentliyi Livanın Səhiyyə Nazirliyinə istinadən məlumat verib. Bildirilib ki, təxminən 20 nəfər itkin düşüb. Yerli mülki müdafiə xidmətinin məlumatına görə Əl-Qaim məhəlləsində dağılmış 2 evin qalıqları olan yerdə axtarış xilas etmə əməliyyatı davam edir. Xatırladaq ki, daha əvvəl Hizbullah hərəkatının silahlı qanadı İsrailin hava hücumu zamanı 2 hərbi rəhbərinin və 13 döyüşçüsünün öldürüldüyünü təsdiqləyib.